iki vitse prezident, birinci vitse prezident rəhmətlik Xoşbəxt Yusufzadə və eləcə də başqa bir SOCAR-ın vitse prezidenti idi o vaxt Rəhman Qurbanovla görüşlər. Xoşbəxt müəllimlə bəlkə də 4 görüş yadımdadır ki, böyük mübahisəli bir şeyə getmişəm. Məsəl üçün 2005-ci ildə hasılat Azəri yatağından yenicə başlayıb. Müəyyən səbəbdən platformanı söndürüblər müəyyən işi yoxlamaq üçün və düzgün informasiya getməyib Xoşbəxt müəllimə. Bir də gördük ki, dalbadal Xoşbəxt müəllim 3 dənə məktub yazıb David Woodward'ın adına. Gətirdilər mənə ki, buna bax, nə ilə narazıdır? Narahatçılığı ondadır ki, necə olur ki, eyni yatağın biz günəşli hissəsində eyni yataqdır. Biz işləyirik və bizim bu illərin hasılatı 10 dəfə azdır. SOCAR-ın aldığı. Burada siz nə edirsiniz? Dağıdırsınız oranı. Belə onun bir belə şeyi var idi. Və onda iclası Londonda keçirtdik və mən də getdim onda o vaxt. Və burada başladıq etapla izah eləməyə ki, siz məsəl üçün 20 metrə laydan açırsınız, biz 800 metrə açmışıq. Siz 20 metrədə cəmisi 1 metriyə 12 dənə perforasiya eləyirsiniz, deşik açırsınız, bizdə orada setka qoyulub. Və bir-bir Xoşbəxt müəllim də öz bildiyi kimi orada hesablayırdı, bununla razılaşdı. Təsəvvür edin ki, elə quyu var ki, indi o vaxt işləyən 19 ildə də çalışır. O quyu bütöv bir platformanın çıxarda bildiyi qədər neft çıxardı. İndi o quyunu hesablasaq 110 milyona yaxın barel çıxardı. Bu haradasa orta qiymət 100 dollarla hesablasaq 11 milyard tək bir quyunun gətirdiyi. Bizim o Azəri Çıraq Günəşlinin o hissəsini ilkin etapında haradasa 11 milyarda yaxın pul xərcləmişdik. İnvestisiya olunmuşdu. Yəni ki, bir quyu belə onun şey eləyə bilib orada. Və bu doğrudan da maraqlı bir yer idi və o şeylərdən keçdik.